Salam dəyərli izləyicilərim, kanalıma hoş geldiniz. Xalq artisti Kamil Cəlilov vəfat edib. Bu haqda Axşam Nüqtə Azad Qaboy ifaçısının qızı Gülşən xanım məlumat verib. O bildirib ki, atası bu gecə 84 yaşında dünyasını dəyişib. Anam dünyasını dəyişəndən sonra atama mən baxırdım. Özünü çox yaxşı hiss edirdi. Dünən çərşənbə axşamı idi. Balalarını başına yığıb bayram etdi. Birdən dedi ki, ürəyim bulanır. Elə həmin anda vəfat etdi. Allah rəhmət eləsin.